Hər vaxtınız xeyir olsun, hörmətli Futbol Azarkeşləri Qol TV-də Uşaq Liqası həyəcanı davam edir. Hal-hazırda isə siz U11 Liqasında Zirə Fənərbakı görüşünü izləyirsiniz. Safal Ağayev oyunu idarə edir. Komandaların start heyətini sizin diqqətinizə çatdırmaq istərdim. Əvvəlcə Fənərbakıdan başlayırıq. Qapıda 1 Sadiq İbrahimov, 3 Mehdi Şabanlı, 23 Çingiz Rızaev, 25 Uğur Musazadə, 14 Suad Ələskərzadə komandanın kapitanıdır. 17 Nuran İsmailzadə, 12 Tuncay Ağayev, 26 Cahid İsmailov, 18 Tamirlan Əlizadə, 10 Yusif Əlizadə, 29 Əli Əkbər Nəbiyev, 11 Əli İsmailzadə, 30 Rəhman Süleymanlı, baş məşqçi Samir Quliyev. Bilirsiniz ki, U10 və U11 liqalarında birinci və ikinci heyət yoxdur. Ona görə də bütün komandanın oyuncularını sizə təqdim etdim. İndi isə Zirədən başlayırıq. Qapıda 12 Hüseyin Qurbanov, 4 Hacı Zübeyir, 5 Hüseyin İrzayev, 6 Mehdi Cabbarlı, 7 üzr istəyirəm, 6 İbrahim Cabbarlı, 7 İbrahim Hüseynzadə, 8 Ömər Sadıqlı, 10 Süphan Allahverdiyev, 1 Milislam Həşimzadə, 2 Camal Fərəc, 3 Ömər Əsədli, 9 Cavidan Əliyev, 11 Amin Əlizadə, 13 Vahid Salahlı, 14 Səid Qasımov, baş məşqçi Coşqun Mazanovdur. Bir daha hər iki komandaya bu görüşdə uğurlar arzu edirik. Altdan top oyuna daxil edildi. Cahid indi İsrail futbolçularına həyatəsən sığırıldı qapıya. Zərbəsi və hesab açılır. Fənərbakının 26 nömrəli futbolçusu Cahid İsmailov topu qapıdan keçirir. Gözəl zərbə indirdi orada. Müdafiəçilərin əhatəsindən sıyrıldı. Təkrarı izləyirik. 2-3 rəqibini də məharətlə allatdı və topu standart vəziyyətdən Fənərbakı topu oyuna daxil edir. Tuncay qapıya zərbə, top qapının yanından keçir. Təhlükəli zərbə izləyirik. Outdan Zirəllər top oyuna daxil edir. Sübhan və top qapıya daxil olur. Arzu olunmaz bir qol izləyirik. Olur bəzən nəinki uşaq liqalarında, hətta peşəkar qapçılar da bu cür səhvlərə yol verirlər. Tuncayın tərs ötürməsi deməzdim, sadəcə qapçı bu topu tuta bilmir. Fənərbakı heyətində isə oyunçu dəyişikliyi baş verir. Qeyd edim ki, U11 liqasında meydanı tərk edən oyunçu yenidən oyuna qayıda bilər. Fənərbakı indi yenidən hücum qurmağa çalışır. Əli rəqiblərini keçməyə çalışırdı. Yenidən Cahid və küncdən zərbə ilə Zirəllər top oyuna daxil edir. Uzaqdan qapıya zərbə, təhlükəli zərbə idi. Cavidan Əliyev özü də vurduğu zərbəyə əsəbləşir. Necə oldu ki, top qapıdan keçmədi. Top yenidən oyuna daxil edilir. Daha bir qapıya zərbə, bu dəfə də təhlükəli zərbə izləyirik. İbrahim Hacı Zübeyir topu standart vəziyyətdən oyuna daxil edəcək. Yerlə ötürüm etməyə qərar verir və indi və top o qapıdan keçir. 2-1 və beləliklə bu qolla da ilk hissə başa çatır. Bu dəfə də qapçı topu tuta bilmir. Təxminən 4-5 dəqiqəlik fasilə yaradırıq.
Bir daha her vaxtınız xeyli olsun, hörmətli. Futbol azarkeşleri Zira Fenerbahçe görüşünün ikinci hissəsi sizlərə təqdim oldum. İlk hissədən sonra Zira'nın 2-1 üstünlüğü devam edir, ama Uşaq Ligasında nəticənin elə də önəmi yoxdur. Əsas məqsəd uşaqların inkişafıdır. Əla ötürmə, Hüseyin istiqamətli, Hüseyin topa yetişsə də Çingiz ona mane oldu. Yeniden Hüseyin rəqibini məharət Allahdı, top qapıya daxil olur, ama hakim bu qolu qeydə almır. Nəyə görə qeydə almadı, mənim üçün də çox maraqlıdır. Altdan Fenerbahçe top oyuna daxil edir. Zirəllər qarşıladı. Bugün futbol oynamaq üçün də əla abhava var stadionda. Yenidən Hüseyin. Hüseyin hələ ki top ondadır. Hüseyin qarşılıq yarandı burada. Qapıya daha bir zərbə. 3-1 Süphan Allahverdiyev qüvvətli zərbə ilə topu qapıdan keçirir. Təkrarı bir daha izləyirik. Hüseyin bu episodda sona kadar mübarizə apardı ve top tinələyərək qapıya daxil olur. Standart vəziyyətdən Fenerbahçe top oyuna daxil edir. Zirənin gəldə pressing var. Hüseyin qapıya zərbəsi, top qapının yanından keçir. Çox çalışır Hüseyin bugünkü görüşdə. Güzən zərbə ilə top oyuna daxil edildi. Cavidan və top qapı tinələrək meydana tərk edir. Təhlükəli zərbə izləyirik. Cavidan Əliyev qapıya zərbə indirmişdi. Zirəllərin hücumu Mehdi. Və yenidən ayağa qalxır Mehdi. İki rəqibin əhatəsindən keçdi zərbəsi. Top qapıdadır. 4-1. Fenerbahçe hesabı açmışdı. Zirəllər 4 gol vuraraq üstünlüklərini bir qədər də möhkəmlətdilər qapıcı. Daha bir zirə hücumu izləyirik. Hüseyin istiqamətinə ötürmə, qapıcı ilərə çıxaraq topu ilə göndərir. Və indi qayda bəli pozuldu bu episodda. Fenerbahçe topu oyuna daxil edəcək. Yerlə ötürmə izləyirik. Mehdi soldan qapıya zərbə, qapıcı topu qaytarır və Tamirlan lazım olan yerdə idi. Buraxılan qollardan birinin əvəzini çıxır. Yenidən fərq 2 topa çatdı. 6 qol vurulub bu görüşdə. Qeyd edim ki, bundan əvvəlki qarşılaşmada Neftçi EFA qarşılaşdı. O da U11 liqasında həmin 6 qol orada da vurulmuşdu. EFA həmin oyunda üstün olmuşdu. Hüseyin görüşün ən fəal oyuncularından biridir. İndi daha bir qapıya zərbə. Daha bir zirə hücumu izləyirik. Zərbə və 5-2. Səid Qasımov qüvvətli zərbə ilə topu qapıdan keçirir. Fenerbahçe mərkəzdən top oyuna daxil edir. Yenidən zirəllər topu ələ keçirdi. Amin sağ cinahdan ilerleyirdi. Nuran'ın omanlamağa çalışdı. İndi qarşılıq var burada və bu da növbəti qol Hüseyin İrzayev. İrzayev üzr istəyirəm, topu qapıdan keçirir. Fenerbahçe növbət dəfə mərkəzdən top oyuna daxil edəcək. Qeyd edim ki, bugün U11 liqasında Sabah Ulduz, Zəngəzur Rofum, Xəzərbakı Binə Sumqayt, Baku Sporting,
Sabahli NFC İdman Kulubu Qarabağ Vətən görüşlər keçirilir. Yenidən Tam Erlan. Salam, yaxşısınız. Top uğrunda. Ömər. Qapıdan zərbə ilə Fenerbahçe top oyuna daxil edir. Rəhman topu uzaqlaşdırdı. Yenidən Səid. Əla ötürmə Səid. Amma ötürməsi istədiyi kimi alınmır. Amin. Zərbəsi qapçı bu topu ələ keçirir. Və beləliklə qarşılaşma başa çatır. Hörmətli futbol azarkeşləri, rubrikaya sadiq qalaraq bir nəfəri meydana ən yaxşı seçirəm. O da Zirənin 5 nömrəli oyuncusu Hüseyin İzayevdir. Sağ olun, salamat qalın. Gələn görüşlərə dək.